Hər kəsi salam, kanalımıza və yeni videomuza xoş gəldiniz. Aparıcı və aktrisa Dilarə Əliyevə şəxsi Instagram hesabında nəvəsi ilə yeni videosunu paylaşıb. Onun videosu izləyiciləri tərəfindən marağa səbəb olub. Biz də həmin videonu sizlərə təqdim edirik. Siz də kanalımıza dəstək olmaq üçün kanalımıza abunə olmağı, videomuzu bəyənməyi, like etməyi və videomuzu paylaşmağı unutmayın. Ne kışın oldu? Kaldı. Kaldı? Aha, eli görün. Ha, ay daha ne kışınkti. Necə day gül? Yaxşıdır. Gəl, bax, gör, burada necədir? Ora bax, ora bax. Öpmədin axı nənəni.